Adım Məhəmməddir. 19 yaşım var, RMM qrupda işləyirəm hal-hazırda. RMM qrupun əsas istiqaməti outdoor advertising və digital advertisingdir. Mən digital advertisingin dizayner vəzifəsində işləyirəm. Azərbaycan Texnik Universitetində radio texnik və rabitə fakültəsində oxuyuram. İkinci kursam. Haradasa 5 il əvvəldir belə YouTuberluğa başladım, belə deyim sizə. Azərbaycanda ilk 100'liyə girə biləcək kanallara sahib oldum. 2 ilin ərzində, 2015-ci ildə. Orada biraz Photoshop'u öyrəndim. Yəni ki, istər kanalın cover'ı, avatarı, bütün videoların başlıqları, onları yaratmaq üçün Photoshop biraz öyrəndim. Yəni belə işlədikcə özüm də həzz alırdım. Universitetdə ilk dizaynla bağlı Gənclərin Virtual İnkişafı İdarə Etmə Mərkəzində həvəskar dizayner kimi çalışırdım. Yəni o da bir rol oynadı ki, mən dizaynerliyə daha da həvəsimi artırım. Yəni bu yolda daha da addımlayım. Onlayn öyrənməyə cəhd elədim, Photoshop-u açırdım, qoyurdum qabağıma. Bir yerdə ilişdim, həll yolu axtarıb, belə öyrənirdim yəni. Sonradan gördüm ki, yox, özümü təkmilləşdirməliyəm, yəni ki, bu yolda uğur qazanmalıyam, yəni bunu da görürəm özümü, ki, nəinki radiotexnik kimi də yəni. Ona görə biraz axtarışlar elədim, Kod Akademiyi gördüm və qeydiyyatdan keçdim. Kod Akademiyə gələndə, yəni, adi bir kurs kimi görürdüm, yalnız öyrədir və bıraxır. Yəni, tam öyrədə də bilmir, sadəcə başa salır. Amma mən Kod Akademiyaya gələndən sonra işimdə uğur sahibi ola biləcəyim həmlələr, dizayn əmrləri, bunlara gördüm, yəni motivə edir də bir tərəfdən də insan ki, gələcəkdə yəni, bu peşəni davam elətdirsin. Kursu bitirdikdən sonra layihə ərəfəsi idi. Demək olar ki, 50%-ni bitirmişdim. Müəllimlə əlaqə saxladım. Bəs layihəyə görə bir neçə sual soruşmaq istəyirdim. Müəllim Kamranın nömrəsini verdi mənə. Kamran da Kod Akademinin də məzunudur, digital marketing üzrə. Bu dəqiqə bizdə digital marketing menedjeridir. İş var deyib, məni sevindirdi yəni bir növ. İkinci görüşdən mən artıq burada işləməyə başladım. O qədər də çətin olmadı yəni. 6 aylıq bir işin axırında, yəni kurs müddətinin axırında layihəni də uğurla bitirdim. Məncə artıq bir özümə dizayner deyə bilərəm.